Hamı dost görünür, doğma görünür. Bu qədər doğmanın yadam içində. Gündüz əldə çıraq adam gəzirəm. Mən adam tapmıram adam içində. İçimi dərd, kədər, qəm, qubar əzir. Canım div canıdır, hər dərdə dözür. Mələk maskasında canavar gəzir, zəhər gizlənibdir badam içində. Baxıram, hər yanım hilə, yalandır. Silahsız əskərəm, əlim yalındır. Mənim döyüşməyim ölüm qalımdır. Yaşaya bilmirəm nadan içində.